Ben hayatımda bu kadar abırsız, hayasız ve utanmaz ikinci devlet başçısı görmemişim. İlham Əliyev'in bu günleri ASTV'ye verdiği müsahibe danıştıkları sizi şoka salacaktır. Karşıdaki aylarda büyük bahalaşma, memur özbaşınalığının tüğyanı ve neticede halk etirazının ayaklanmasını göreceksiniz. Bu barədə mən deyil, İlham Əliyev ASTV'ye verdiği müsahibədə özü haber verir. Çok xahiş edirəm, bu videonu beğenin ki, daha çok insan izlemiş olsun. Ve YouTube'da Azad Söz kanalına abone olun ki, sizden gizlenen gerçeklerden vaxtında haberdar olasınız. Biz ASTV değiliz, Azad Söz kanalıyıq. İlham Əliyev bugün ASTV'ye neleri danışır? Siz hem güleceksiniz, hem de ki şoka düşeceksiniz. Düşündürücü məqamlar var. Nazirlər, məmurlar, Kemalettin Heydarov, SOCAR rəhbəri, Sərhəd Xidmətinin rəisi, Azərsu vəsairləri İlham Əliyevi təkliyib mi? Yoxsa İlham Əliyev şov göstərir yenə də? ASTV-yə verdiyi müsahibəyə qulaq asın. Mən YouTube qaydalarına zidd olmaması üçün ASTV-dən videonu və səs yazısını deyil, onun danışdıqlarını nəql edirəm. İzahını birgə verəyim. Mərkəzi Bankın sədri Şuşada nümayəndəlik açmaq istəyir. Mənim münasibətim buna mənfidir. Fövqəladə Hallar Nazirliyi və Azər Avtoyol Regional Mərkəz, Azal Ofis, Gömrük Komitəsi Zastava açmaq istəyir. Bilirsiniz, belə ziyanlı fikirlər bu adamların beyninə gəlir və onlar da bunu tələffüz edirlər. Mən Şuşanı mədəniyyət paytaxtı elan etmişəm. Məmurlar paytaxtı elan etməmişəm. Belə də özün üçün şərait yaratsın, getsin o torpağı zəbt etsin, özü üçün iqamətgah diktirsin, onu hasara alsın, bir qaraolçu qoysun və bəli, oraya gidəndə otursun orada belə təbiəti, necə dəyərlər seyr etsin. Azərbaycan vətəndaşlarına da deyirəm, bərpa işləriyle bağlı görüləcək işlerde mütləq ictimai nəzarət olmalıdır. Olmasa bax bilin ha, yenə də eybəcər binalar tikiləcək, torpaqlar zəbt ediləcək, hərə özü üçün bir obyekt tikəcək. Mən indi müvəqqəti idarə etmə strukturu yaratmışam. Nəyə görə? Çünki mən görürəm, bilirəm, artıq gözlər dikilib oraya. İndi oraya elə bil ki, hücum gözlənilir, zəbt etmə hücumu. O torpaq mənim, o torpaq sənin, oranı mənə, buranı sənə. Amma mən bunların hamısını cəzalandıracağam. Hamısını özü de necə lazımdır. Otursun hərə öz yerinde, öz işiyle məşğul olsun. Bu benim sözlerim değil. İlham Əliyevin ASTV'ye verdiği müsahibəni mən nəql edirəm. Güldünüz yoxsa şoka düşdünüz? İlham Əliyev səni saymırlar mı? Yoxsa sən xalqı saymırsan? Sən özün gicsən yoxsa xalqı gic yerine koyursan? Değerli həmvətənlər, ikinci müsahibəsinin ikinci hissəsini də sizə təqdim edəcəm. Amma öncə bunları demək istəyirəm. İlham Əliyev təşvişə düşür. Müharibə zamanında qazandığı bir zırqa, bir acca hörmətini tamamilə itirmək ərəfəsindədir. Yerin altına girmək üzrədir İlham Əliyev. Bu səbəbdən yenə ölkədəki özbaşınalıqları, narazılıqları ətrafındakı məmurların üstünə atmağa çalışır. Sən özün gitsən, xalqı yoxsa git yerinə qoymuşsan. Bunların başında dayanan sən deyil misən mi? Bunlarla güya sən mübarizədəsən. Güya sən İlham Əliyev müxalifətçi mi olmuşsan? Hökumətə, iqtidara qarşı tənqidlər mi səslənirsən? Müharibə mübarizə mi aparırsan? Xalqı mı aldadırsan? Əziz həmvətənlərim, bunların hamısı baş aldatmadır. Sizi aldatmaq istəyir, çalışır ki, güya mən yaxşıyam, ətrafım pisdir. İllərdir bu mifi, bu nağılı xalqa sırmağa çalışırlar. Aldanmaq lazım deyil. Qarşıdan böyük bahalaşma və İlham Əliyev özü anonsunu verir ki, qarşıda məmurlar xalqı yenə əzəcəkdir. Mən bunu bilirəm. Amma həmən vaxtı nə badə mənim üstümə qalxasınız və deyəsiniz ki, günahkar İlham Əliyevdir. Xeyr, günahkar sadəcə məmurlardır və mən onlarla mübarizə aparıram. Baxın, əvvəlcədən də bu haqda mən danışmışam. Keçməz, keçməz Cənab Əliyev. Günahkar sənsən,
Balıkbaşdan eğlenir. Onların oğruların başında dayanan sensen. İlham Əliyev Astvel müsahibəsinin ikinci hissəsində bunları deyib. Mən bəzən bu şeyləri demirəm vətəndaşlara ki, o vətəndaşları iyrəndirməyin. Bağışlayın sözümə görə, ifadəmə görə. Amma da mənim də artıq səbrim tükənib və deyirəm ki, vətəndaşlar da bilsinlər, bu məmurlar da bilsinlər, məmurlar öz yerini, yerlərini bilsinlər, öz işləri ilə məşğul olsunlar. Bir də mən Şuşanı mədəniyyət paytaxtı elan etmişəm. Məmurların paytaxtı elan etməmişəm. Dövlət Sərhəd Xidməti bu təklifi indi desəm ki, mənim kimi indi Azərbaycan xalqı da güləcək. Mənə zəng edib deyir xidmətin rəisi ki, icazə verin biz Sərhəd Xidmətini Şuşa zastavasında yaradaq. Dedim ki, a kişi, Şuşada sərhəd var. Dedə mənə, Şuşada sərhəd var. Yoxsa yox. Deyir, yoxdur. Deyirəm, bəs nə zastava yaradırsan? Mənim deyəcəklərim bu qədər. Sizə hər şey ayan, agahdır. Heç çox şərhə də ehtiyac yoxdur. Bu xalqı ələ salır, barmağında fırladır. Amma əndişə və qorxu içərisindədir. Böyük xalq etirazının qarşıdakı aylarda var olacağından narahatdır və özünü bütün özbaşınalıqlardan, nöqsanlardan istisna edib qırağa çəkməyə çalışır. Hələ məndən bu qədər. Nəticə çıxarmaq sizə, Azərbaycan xalqına məxsusdur. Sağ olun.